Sentyabrın 28-i akşam saatlerinde 48 yaşında Mərkəzi Klinikada vəfat edən Millet Vəkili Qənirə Paşayevanın bacısı Kemaliyə Paşayeva sosial media hesabında paylaşım edib. Telegraf.com haber verir ki, o bacısı ilə fotosunu Ramiz Rövşənin Ayrılıq şiirinin məşhur misrası ilə paylaşıb. Mən elə bilirdim, sənsiz ölərəm. Mən sənsiz ölmədim, məni bağışla. Ölmədim deyirəm, nə bilim axı. Bəlkə də mən sənsiz ölmüşəm elə. Qəbirsiz, kəfənsiz ölmüşəm elə.